Məlumdur ki, dünyada və Azərbaycanda Çin və Rusiya kimi nəhəng dövlətlərin istehsal etdiyi koronavirus peyvəndi vurulur. Lakin Çində peyvəndlə bağlı yeni qərar qəbul olunub. Lentas xəbər verir ki, Çinin Sinovac şirkətinin peyvəndi olan CoronaVac koronavirusun mutasiya olunmuş variantlarına qarşı effektli deyil. Belə ki, sözü gedən peyvəndi vurduran şəxslər hazırda dünyada yayılmaqda olan Delta ştammına yoluxurlar. Beləliklə, Çin hökuməti qərarı alıb ki, CoronaVac-ın ilk dozasını vurduran şəxslərə Pfizer vaksini də vurulsun.